siz belə qəhrəman övladlar böyüdürsünüz. Bizim cəmiyyətimizə bəxş etmişsiniz. Allah sizi var eləsin. Allah siz səbir versin. Biz hər zaman sizin yanınızda. Başlıyoruz şehitlerimizin aziz kardeşini bir de genç kurla yad edelim. İlkin 17 yaşım var. İfa eləyəcəyim hava orta saatdir.
gül çiçək olsaydın bağça bağımda. Səhər şehli şehli dərərdim səni. Öpərdim, qucardım, sözlə məst edib sinəmin üstünə sərərdim səni. Çıxsaydın qarşıma əgər vaxtında, olardın ömrümün şahlıq taxtında. Neynim ki yəqin yox imiş baxtında, anamın gəlini görərdim səni. Bəxtindən gəzmə giləyli. Hüsnünə maildi xanların meyli. Mən məzun olsaydım sən də ki leyli, eşkimlə köksümə hörərdim səni.
geçmezdi belə sevgi yar. Açansa təkrar geri bir gün qaydar. Getmə, gelmişsən yanımda xatirən qalıb. Getmə, görmüşəm rəsminə gözlərim dolub. Getmə, yorulub gözlərim artıq ağlamaqdan. Ağlama, qıymaram mən ki sənin göz yaşıma. Ağlama, qoy biraz mən ağlayım tək başıma. Ağlama, məni yolsuz da itirdin başına. Şükəman aman Allah, bu düz neymiş? Kaşı çaman bilineydi. Aman Allah, bu düz neymiş? Seni bilmey başka şeymiş. Öldür azay bu gülmeyim. Seni bilmey başka şeymiş. Öldür azay bu gülmeyim. Eşk olsun Cəllabat diye. Kimi yaşadırsan, kimi öldürürsen dünya. Var zafan Gazi kardeşimiz. Yok zafan seni, söyle neyliysen dünya. Yaxşını yamanı niyə bilmədik? Varlını məclisdə başa keçirdik, kasbı ayaqda yerdə vermədik. Bahalı pal-paltar, geyim, əyin baş. Pul para insanlıq budur mu qardaş? Var dövlət önündə əyən zaman baş. Niyə utanmadıq, niyə ölmədik? Sırdaş oldu oğruya, güzel.
Furqani sirdaş oldu oğruya, bizə İnsana hörmət et, dəyər ver sözə. Allahdan min bəla gəlsə də bizə düzəlmədik, biz düz yola gəlmədik. Vaxtınız xeyir olsun.
analarımız. Çok hörmətli şəhid atalarımız, qazilərimiz və qonaqlarımız. Xoş gəlmiş. Hər birinizə təşəkkürümüzü bildiririk. Bizi bu günlə ekoladığımıza görə, bizim yanımızda olduğumuza görə, şəhid atamızın yanımızda olduğuna görə birimiz günü bugün halımızın ilkin kimi tanıdığı, anımızın yüreğində dərin iz qoyulmuş Mihralı Məmədovu ana mərasimində toplaşmışdır. İlkin çox dürüst, çox mərd, uca, İlkin bir oğlan idi. Herkesin yüreğində iz qoyulmuşdu öz mərdliyi ilə. Bizde her birimiz için çok ağır olsa da ama bugün demin olarak ekseriyet onu sevenler onu her işinde desteği olanlar onunla takdir edenler onun ezleri doğrulardır. Derdi ki Mehmetov ölümden sonra öz doğma yurduna topraka tapıştırılan vatan oğlu arkasında valiliği için kədər, eyni zamanda gülür qoruları üçün, fəxr, gənc nəsli üçün igidlik nümunəsidir. Ömür boyu qanışılacaq qəhrəmanlıq sağlanmasını yazaraq, qeyrət uğrunda quruculuğu torpaqda qarışaraq anfiyyəmiz oldu. Sən ananın üzündəki əbədi gözləşirsən, bağrındakı daşısan, sən bacımın gözlərinin qarasısan, əbədi yarasısan. Boğazındakı düyünlənən qəhərisən. Açılmayan səhərisən. Sən atanın yarı qalan arzususan. Üzündəki görüşüsən. Saçlarına düşən dənsən. Sən hər şeysən. Ey şəhidim. Bəli, dəyərli ki, bizi biləyimizdə dəyərli iz qoyduq. Hürmətlə bir şaşa istəyirik. İlk olaraq çıxış üçün söz verək. İlkinin ustadı, ilkinin müəllimi Nurlan Məmmədova. O da öz çıxışını bizimlə bərabər burada səsləndirəcək. Buyurun, Nurlan. Ve valinin icazəsindən
Yine sazı susmasın diyemezsin. Onun sazına maalesef verecek bir yer olmaz diye. Bahar gider. Su
Bu dünya bir pencerenin ayında, her gelen bakar gelen gelen ağlanır. Nurlan saadetsizdir zulmat otarda. Senin için darıkır şahit de hakta. Ben senin uyuduğun kara korkakta dur sil gözlerinden yaşı şehidim. Ne tez her şeye incettin bizlere az idi ömrümün yaşı şehidim. Gözüsün her şeye teşekkür ederim. Allah bütün şehitlerimize rahmet eylesin. Kazanımız Allah'tan zan sabrı arz edilen şehit ailesine her birine Allah'tan sabır edilen. Allah şehitlerimize rahmet eylesin. Çıkışın kılı verilir. Eğer bize ve evlat üstel yapar. Ürəyində gözümdə yaş yetdin ay ki
Çıkışçı söz verir, Aşık Rami Ehliman Abdullah Çınlı'ya. Görün Rami. Vətənimizin müstəqilliyi torpaqlarımızın azad olunması naminə özünü gözə alan gənclərimiz bu müqəddəs ana uğrunda şəhid olursa bu xalqımızın böyüklüyüdür. Şəhid qanı axmayan torpaqdan vətən olmaz. Bizim xalqımız vətəninə, torpağına bağlı vətən sevgisi ilə qəhrəmancasına döyüşüb yüzlərlə, minlərlə şəhid verən qəhrəmanlar yetişdirən xalqdır. İllər keçsə də gələcək nəsillər onları hər zaman böyük minnətdarlıq duyğusu ilə yad edəcəklər. Şəhidlərimizin davamlısı varsa, xatirələri hər yerdə anılırsa deməli, onlar ölməyib, ürəklərdə daim yaşayırlar. Cənab Prezident İlham Əliyevin Ali Baş Komandanlığı ilə Qəhrəman Ordumuz cəmi
44 gün ərzində 30 illik erməni işğalına son qoydu. Tariximizi şərəflərdən, gələcəyimizə iz salan böyük qələbəyə, zəfərə imza atdı. Zəfər ölümün gözünə dik baxanların qələbəsidir. Xalqının qürur mənbəyi, Qarabağ və Şərqi Zəngəzurda qürurla dadlanan Azərbaycanın əbədi bardağını təcəssüm etdirən bayrağımız müstəqilliyimizin və tərəqqimizin ulduzu kimi parlayacaq, daim ən yüksək zirvələrdə ucalacaqdır. Ulu yaradan xalqımızı və ordumuzu qorusun. Hörmətli təşkilatçı iştirakçıları, indi isə Abşeron rayon Əliyyət Mərkəzinin xalq yardım hazırlığı səhnəyə tanış edir. Thank you.
İndi benim önden de senin baştasın. Mezarımla tanışırım. Şehrinle tanışırım. Sesine sesli heykellerle yapmışım. Niye benden tanışmırsa? Niye ben ayrılır günüm? Bence benden üstüse, bence beni işitmirse. Ne oldu sen ayağım? Ayağım. Dem olmuşsam daha. Thank you.
dalgalandı Qarabağda. Dalgalandı Qarabağda bugün zəfər bayrağımız. Heç vaxt yerdə qalmayacaq axıdılan qanlarımız. Düşmənlərdən təmizləndi dədə, baba torpağımız. Cənnətdədir onlar bugün. Şəhidlik ən böyük şansı. Xəbər verin mübarizə, Qarabağ artıq azaddır. Məhv elədi düşmənləri. Dastan yazdı şanlı ordum. Xocalıda öldürülən hər can üçün hesab sordu. Baxın görün 30 ildə neçə oğul şəhid oldu. Cənnətdədir onlar bugün. Şəhidlik ən böyük addır. Deyim Polad Həşimova, Qarabağ artıq azaddır. Qarabağ türk torpağıdır, yenə elə qalacaqdır. Qarabağa göz dikənlər başlarından olacaqdır. Qarabağ artıq azaddır. Gerisi cəfəngiyatdır. Şəhidlərim, qazilərim, Qarabağ artıq azaddır. Xəbər verin ülkünümə, Qarabağ artıq azaddır. Sonda bütün şəhidlərimizin və qazilərimizin qarşısında baş əyirəm. Təbii ki, mənim üçün də çox çətindir burada çıxış eləmək. İlkinlə biz, təbii ki, ilkin bizim şagirdimiz oldu. Qurban mənim şagirdi olub. Bizlər üçün də çox çətindir, ağırdır, amma ailəsindən oğlu dəmiyə can sağlıq versin Allah. Allah valideynlərinə səbir versin. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Məsib bəyərdə öz çıxışını görə təşəkkürümüzü bildiririk. Tədbirin əvvəldə qeyd edə bilmiş kimi, şəhidimiz İlkin bizim Abşeronun müxtəlif tədbirlərində, mədəni kitabı tədbirlərində iştirak etmişdir. Həmçinin Abşeron rayon mədəni mərkəzinin xalq teatrının hazırladığı tamaşalarda səhnədiklərdə rol almışdır. Sən sizlərlə bərabər onun rol aldığı səhnədiklərdən, tədbirlərdə hazırlanmış video çörka tanış edək. Mənim gözəl
Ay Allah! Mənim görmə balalarım. Sizin ne günahınız vardı? Sizin ne günahınız vardı benim gözler balalarım? Karıcan katiller. Bu törettiğiniz cinayete göre Allah sizin cezanızı verecek. Bu döktüğünüz kanlara göre, bu meşriye göre, bu soykırıma göre Allah sizin cezanızı verecek. Hay Allah, hay Allah. Hay kocalarımı kırdılar. Haray çekin ellere. Ama değil günler. Ağla ellerim ağla. Ağla ellerim ağla. Bu cansız bedenlere, bu dökülen gözlere, bu atan kanlara. Ağla ellerim ağla. Ağla ellerim ağla. Bu kimsesiz ellere, bu körpe balalara, ay bu cansız bedene, ağlı eller bağla, ağlı eller bağla. Benim güzel balalarım. Adı siz okumam. Beyime istiyordunuz. Arzularınız gözünüzde kaldı. Benim körmelerim. Kanıca katiller sizi karnınıza kaldan eledi. Ay Allah. Benim körme meleklerim. Benim güzel balalarım, daha hiç ben sizin sesinizi işitmeyeceğim, gülüşlerinizi işitmeyeceğim, sizi hiç ben büyümeyeceğim. Benim güzel balalarım, yok benimle tanışırım. Benle danışırım. Durun gidin benim güzel balam. Durun gidin yerimize. Niyetim versin. Durun. Durun gidin yerimize. Ay Allah! Ay Allah! Ay Allah, ben hiç oldum. Ben put oldum. Öldürme Allah. Öldürme Allah. Öldürme. İçim kısas diye halim vardı. Şükür de olsun.
Allah hər şeyə dərin təşəkkürümü bildirirəm ki, dəyərli vaxtınızı ayırmışam. Tədbirin həyata keçirdiyi üçün Nurullah Məmmədliyə təşəkkür edirəm. Çox sağ olun, var olun. Siz
yaşlarını. Ağlama icra. Yanında gözlerim gülsümeye. Ölüm için aldığım o tel fırnağı. Bu yaz saçları. Eledim ona. Uçakın başını. Uçakın başını. Ey bir zaman. Yanında gözlerim gülsümeye. Gelsen hiç üzülür. Nikâhdan kal. Ben eşim boynumda koştan da bana. Köpük kurşun değil geldi bana. Ruhum semalara uçaldı. Bana cismimi büyüyüp yumuşak gideye. Meleğler şehitlerimizi rahmet eylesin.
Məkanları cənnət olsun inşallah. Çox istərdim ki, mən bir mövziyyət bizim xalqımız, bizim millətimiz hər biri hər yerdə səsləndirirlər ki, şəhid atası, şəhid anası, şəhid valideyni, şəhid ailəsi bizim başımızın tacıdır. Mən bir qazi kimi çox tədbirlərdə iştirak edirəm. Yəni, səyahətim yol verilirsə, çox bir yerlərdə olurum. Amma gördüyümə görə, düşündüyümə görə, izlədiyimə görə hər kəsin dediyi şey ailəsi başının tacıdır. Onu dildə deyilir. Əməldə çox insan əməl edir. Bu günləri, bu zalda neçə nəfər masa var? 4. Nə qədər? 4-5 nəfər. Zalımızdan baxıram ki, 100 nəfər hiç yox. Niyə? Nəyə görə? Səbəb nədir? Bunu demək istəyirəm ki, deyirik ki, bu zəfər günü, bu bayramı, bu şəhidi, bu günlər bizə yaşadan şəhidlərimizdir. Düzdür. Bu öndərimiz Heydər Əli adına Abşeron rayonunda Heydər Əli parkıdır. Orada 8 noyabr günü cənab başçı Abdülməlimin təşəbbüsü ilə orada anı günü təşkil oldu. Zəfər günü, zəfər bayramı edildi. O bayramda müğənnilər gəldi, iştirak elədi, çıxış elədi. Millətdə ayaq basmanın yeri yoxdur. Düzdürmü? Həm bu zəfəri, o bayramı bizə yaşadan bu şəhidlərimizdir. Niyə bu şəhidlərimizi anım günündə, il dövrlərində, niyə az adam iştirak edir? Mənə bu çox pis toxunur. Xahiş edirəm, belə şeylərə diqqət eləsinlər. Biz birlikdə orada deyirik ki, biz bir dəmir yumruğuq. Üzülmü? Bəli, biz dəmir yumruğuq. Ön cəfədə, oğlumuz ön cəfədə dəmir yumruğuq. Möhkəm dayanır. Amma arxa cəfədə bizim millətimiz olaraq, xalqımız olaraq dəmir yumruğumuzu qorunub saxlamır. Xahiş edirəm, bir olaq, birlik olaq, belə həssas yerlərə diqqət edin. Diqqətinizin təşəkkür edin. Teşekkürünüz gözəlik. Sonra istərdik ailəmizin, fərzlərimizin qatilə fotosu çəkəyik. Mən rövəyət olunmuş abunə yazdırmış. Sonra yedik. Hər birinizin gəldiyinizə görə təşəkkür edirik. Sağ olun. Sağ olun.